Hazırda Xaçmaz rayonunda havanın temperaturu müsbət 7 dərəcədir. Ümumilikdə təkcə bu gün deyil, qış fəslinin mülayim keçməsi və temperaturun mənfiyə düşməməsi müşahidə olunur. Bu hal kəskin respirator virusların aktivləşməsinə və əhali arasında sürətlə yayılmasına səbəb olur. Əvvəllər qar olurdu, yaxşı soyuqlar olurdu. Bir 30 il, 40 il bundan qabaq. Özümüz gülbəcə otlarla dəmləmələrini istifadə edirik, çayla içirik. Özümüzü qoruyuruq, dərmanını az istifadə edirik. Keçən illərdə hal-hazırda Xaçmazda qar yağmadı, amma bu il qar gözləyirik. Yəni qar yağmayanda müəyyən xəstəliklərə səbəb olur, yəni bakteriyalar ölmür, yəni insana ziyan olur. Uşaqlarımızda olan qrip xəstəliyi, onlardakı öskürəklər, qızdırmalar, bəlkə də elə havanın belə isti keçməsi ilə bağlıdır. Havanın dəyişkən keçməsi, temperaturun qış fəslinə uyğun olmaması respirator virusların aktivləşməsinə səbəb olur. Nəticədə yuxarı tənəffüs yollarının xəstəlikləri yaranır. Həkimlər qrip epidemiyalarının bağça və məktəblərdə, kollektivlərdə daha tez yayıldığını bildirir. Xəstəliklərdən qorunmaq üçün profilaktik tədbirlərin görülməsi, virusların yayılmasının qarşısının alınması üçün otaqların mütəmadi havalandırılması lazımdır. Qar yağmayanda, şaxta olmayanda bəzi bakteriyalar, viruslar inkişaf edirlər, çox qəlis. Yoxsa qrip epidemiyaları həmişə bu vaxtlarda, belə vəziyyətlərdə olur. Yəni, şaxtanın olması xeyli dərəcədə havanın tərkibini dəyişir. Temperatur mənfi olanda o bakterial tərkibində dəyişir. Qrip olmamaq üçün əsasən vitaminlər qəbul olunmalıdır. Yaxşı yeyilməlidir, yeməkdir, geyimə fikir vermək lazımdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatına görə, qarşıdakı 3 gün ərzində ölkə ərazisində hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə yağış yağacaq. Temperatur rejimində mühüm dəyişiklik gözlənilmir. İlahə Məmmədova, Məhərrəm Baxırov, Xaçmaz.